azad edilmiş torpaqlardayıq. Sağ tərəfdə ermənilər tərəfindən dağıdılmış kəndlərimizdir. Gedirik Qubadlı rayonuna. Dağıdılmış üzüm bağları. Kentler dağıdılıb. Sağ tərəfdə görə bilərsiniz. Yolun sol tərəfində olan dirəklər, torpaqlar işğaldan azad olunandan sonra qısa müddət ərzində qoyulmuşdur. Sağda, solda. Bütün kentler dağıdılır. Bu cinayetlere göre cevap verecek. Bütün kentlerimiz, tarihi abidelerimiz, dini abidelerimiz düşman tarafından dağıdılır. Bütün dünya bunu görmelidir. Sovet vaktinden kalan abide. İkinci Dünya Müharibəsinə həsr edilmiş abidədir, onu da dağıdıblar. Növbəti dağıdılmış kənd. Göyərçin və Beysəlli kəndi. Faşistlər tərəfindən dağıdılıb. Heç ikinci dünya müharibəsi zamanı faşistlər belə vəhşilik törətməyib. Görün, hansı vəhşi düşmənlə biz üz-üzəydik. Hansı şər qüvvələri biz məğlub etdik. Bölgəmizi, Qafqazı faşistlərdən azad etdik. Bütün bu kəndləri bərpa edəcəyik. Ancaq ilk növbədə bütün kəndlərin o dağıntıları sənədləşdiriləcək, uçota alınacaq. Yılan rayonun
Havaylı kendi. Bu da dağıdılıp. Bir tane de salamat bina yoktu. Bakın. Bütün binalar dağıdılıp. Köhnə qəbirsanlıq. Zəngilan rayonunun gözəl mənzərəsi, səfalı məkan, hamısını bərpa edəcək. Üçüncü Ağalı kendi. Burada görünür Ermənilər yaşayıblar. Ama görün ne günde. Ne günde. Mən deyəndə ki İşğal edilmiş torpaqlarda ermənilər səfalət içində yaşayır. Budur, bunun sübutu. Bizim kəndimizə gəlib, kəndimizin böyük səsini dağıdıb, ermənilərin zəbt elədikləri evlərimiz. İndi böyük 3-cü Ağalı kəndinin sakinləri yəqin ki tanıyar. Bu ev kimindir? Gələsən, başqasının torpağını zəbt edəsən, insanları evsiz, eşiksiz qoyasan, sonra da onların evində yaşayasan, xarabalığa çevirəsən, sonra da deyəsən ki, bu qədim erməni torpağıdır. Saxtakarlar, uğrular, yalançılar, vəhşilər bizim torpaqlarımızı 30 ilə yaxın müddət ərzində işğal altında saxlayıb. Bütün bu video sənədlər hüquqi müstəvidə bizim təzminat davamız üçün əşyayı dəlil kimi olacaq. Zəngilan rayonunun dağıdılmış kəndləri.
Birinci Ağalı kəndi. Bəzi evlər qalıb, ermənilər bizim evlərimizdə yaşayıblar. Daha bəsdir, özümüz yaşayacaq öz evlərimizdə. Onlar da getsinlər, öz vətənlərində yaşasınlar. Selali, burada dağıdılır. Görün ne güne koyuyorlar. Müharibədən əvvəl deyirdim ki, bütün bizim kətlərimiz, şəhərlərimiz talan edilib. Ermənilər dam örtüklərini, pəncərə çərçivələrini, hər şeyi aparıblar. Açıq-aşkar oğurluq ediblər. Torpaqlarımızı istismar ediblər. Evin yarısını söküb, o biri tərəfdə yaşayıb. Baxın, nə günə qoyublar. Talançılar. Vəhşi düşmən keçib bu torpaqlardan. Dağıdıb ki, heç vaxt Azərbaycan əhalisi bura qayıtmaz. İnşallah hamımız qayıdacaq. Sol tərəfə də bax. Sağdadır. Hər şey dağıdılır. Ama orada hərbi hissədir yəqin. Orada artıq Azərbaycan bayrağı ucaldılıb. Hərbi hissələr tikiblər ki, torpaqlarımızı əbədi işğal altında saxlasınlar. Rədd elədi onları. Qovduq torpaqlarımızdan. Torpaqların sahibləri qayıdı. Baxın, ağacları necə qırıblar. Baxın, vəhşi düşmən neyinib? Bütün ağacları kəsib. Zəngilanın çox zəngin
təbiəti var. Unikal meşələri var, çınar ağacları. Bax, nə edib düşmən? Baxsın bütün dünya. Erməni pərəz qüvvələr kimi müdafiə eləyirlər bugünə qədər. Bizə qarşı qətnamələr qəbul edən ölkələr. Baxsınlar, gözlərini açsınlar. Riyakar siyasətçilər, açın, gözlərinizi baxın. Ala qurşaqkən. Sizin parlamentləriniz qətnamələr qəbul edir. Bizim üçün o qətnamələrin heç bir əhəmiyyəti yoxdur. Bir kağız parçasıdır. Amma iş ondadır ki, bizə qarşı yenə də əsassız ittihamlar irəli sürülür. Baxın, Fransa parlamentinin deputatları, Belçika, Hollandiya parlamentlərinin deputatları, baxın, sizin sevimli ermənilər nə ediblər bu torpaqlarda? Açın xəritəyə baxın, ensiklopediyə baxın, görün. Zəngilan rayonu hansı ölkənin tərkib hissəsidir? Qubadlı rayonu qətnamələr qəbul edirsiniz. Başınıza dəysin bu qətnamələr. Azərbaycanı ittiham eləyirlər. Xanlıq kəndi. Xanlıq kəndi uğrunda şiddətli döyüşlər gedir. Ermənilər bu bizim tarixi qədim kəndimizə eybəcər ad veriblər. Xanlıq kəndi artıq Qubadlı rayonunun ərazisində yerləşir. Biz indi Qubadlı rayonun ərazisindəyik. Xanlıq kəndində ermənilər özləri üçün hərbi istehkam qurmuşlar, hərbi baza qurmuşlar və Xanlıq kəndində qanunsuz məskunlaşma aparılmışdır. Xaricdən gətirilən ermənilər burada qanunsuz yollarla yerləşdirilmişdir. Bu da hərbi cinayət sayılır. Cenevre konvensiyalarına görə işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma aparan ölkə cinayət törətmiş olur. Bax, baxın, xaricdən gələn ermənilər üçün xaricdə yaşayan ermənilərin pulu ilə xanlıqda qəsəbə salınır. Kənd təsərrüfatı texnikası 20-ci əsrin 50-ci illərində istehsal olunub. Xaricdə yaşayan ermənilər cinayət törədiblər. Bizim torpaqlarımızda xaricdən erməniləri gətirib məskunlaşdırıblar. Xanlıq qəsəbəsində azərbaycanlıların evlərini söküb ondan sonra ermənilər üçün evlər tikiblər. Bu da ermənilərin maşını. Və bu maşınları sürürlər bunlar. O da bizim qəhrəman əskərlərimizin adları. Öz adlarını yazıblar.
bu evlerin üzerinde. Bilesuvar, Şabran, Sabirabad. Şuşa, Oğuz. Bak, kanunsuz meskunlaşma budu. Bu da növbəti, ermənilərin növbəti maşınları, baxın. Salam uşaqlar. Salam uşaqlar. Sağ ol. Nə var, nə öyə necəsiniz? Sağ ol. Xidmət necə keçir? Çok yaxşı. Bu ermənilərin bizim qədim kəndimizdə saldığı bir qəsəbədir. Bizim evlərimizi söküb, ondan sonra da xaricdən gələn ermənilərin pulu ilə bu qəsəbə saldı. İndi biz burada yaşayırıq. Siz burada məskunlaşmışsınız. Xidmət göstərirsiniz. Biz öz doğma torpaqlarımıza qayıtmışıq. Bu torpaqları döyüş meydanında azad etmişik. Düşməni öz torpaqlarımızdan qovmuşuq. Sizin kimi əskərlərin sayəsində. Bütün dünya gördü ki, Azərbaycan əskəri, Azərbaycan zabiti nə qadir. Gəlin uşaqlar, gəlin. Hoş gördük. Bu bizim qədim torpağımızdır. Əsrlər boyu xalqımız bu torpaqlarda yaşayıb. Ay maşallah. Salam, salam. Sonra şəkil çək. Döyüş meydanında gücümüzü göstərdik. Maşallah. Erməniləri torpaqlarımızdan qovduq. Azərbaycan bayrağını torpaqlarda ucaltdıq. Azərbaycan xalqının ən böyük arzularını yerinə yetirdik. Döyüş meydanında, danışıqlar yoluyla yox, bizim başımızı alladırdılar. Amma bu 27 il ərzində görün, ermənilər burada özləri üçün qəsəbə salıblar. Xaricdən erməniləri gətiriblər. Xanlı qəsəbəsinə bir eybəcər erməni adı veriblər. Onları iki qovan kimi gördülər bizim gücümüzü. Hesab edirlər ki, əbədi bizim torpaqlarımızda oturacaqlar. Bizə meydan oxuyacaqlar. Və səbrimiz tükəndi, dedim ki, irəli. Var olun. Var olun. Qəhrəman Azərbaycan əskəri. Amin. Qəhrəman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21-ci əsrin müharibəsidir. Həm peşəkarlıq, həm iradə, milli ruh, qəhrəmanlıq hesabına torpaqlarımızı işğalçılardan azad etmiş. Sizin başçılığınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan əskəri. Qarabağ! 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 Qarabağ!
karşılığını. Allah ömrünüzü uzun eylesin. Sağ olun. Sağ olun. Allah Allah. Allah Allah. Allah Allah. Allah Allah. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Ne yumuşak. Apararız. Allah. Aparır Bakı'ya. Hubarlı hurmasından yiyeceğiz. Ezilmesin. Hubarlı rayon arazisinden iki büyük çay geçir. Hekeri çayı ve Bazar çay. Onlardan biri de budur, bakın. Çok yuman ki bu Hekeri çayıdır. Aşağı Moğollu kendi. Şehidimiz Əsgərov Rüfətin şəkili. Allah rəhmət eləsin. Bütün şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Rayonunun güzel manzarası.
Bu da yakin ki bazar çayıydı. Çünkü bu badlın bir tarafından Həkəri çayı axır, diğer tarafından bak buradan görsənir. Körpü görünür. Körpü baba buradan. Diğer tarafından bazar çayı. Buna Bərgüşət çayı da deyirlər. Bu da Qəziyan kəndi. Bax, ermənicə nəsə yazıblar orada deyən. Sökmək lazımdır bunu. Gəlin sökün bunu. Sağ ol. Kəsəcəyəm. Sağ ol. Tamam, tamam. Bak, belədir. Bilsinlər ki, bura Qəziyan kəndidir. Bunu aparsınlar Ermənistana. Bazar çay. İki çay geçir bu bardağı. Dileli Müşkənli kəndi. Bu kənddə dağıdılıb. Yaxınlığında yerləşir. Bu kənddə dağıdılıb. Baxın, Qubadlı şəhərini nə günə qoyub düşmən. Bütün binalar dağıdılıb. Ancaq özləri üçün hərbi hissə tikiblər. Baxın, bu da Qubadlı şəhəri. Yəqin ki, onların ambarları olur. Bu ev də sökülüb. Bu varlı şəhəri. Şəhərin girəcəyində ermənilər hərbi baza tikiblər. Çıxdı. Təbiət də bizi alqışlayır, salamlayır. Sahibləri gəlib bu torpağa.
gündədir Qubadlı şəhəri. Nə günə qoyub düşmən bizim şəhərimizi. Qarabağ Azərbaycandır və nida işarəsi deyən Ali Baş Komandan hazırda Qubatlıda Azərbaycan bayrağını ucaltmağa gəlir. Bugün səhərdən yağış yağırdı. Biz Qubadlıya çatanda gün çıxdı. Təbiət də bizi salamlayır, bizi alqışlayır. Qubadlıya öz sahibləri qayıdıb. Qubadlının işğaldan azad edilməsi tarixi hadisə idi. Oktyabrın 25-də Qubadlı şəhərinin azad edilməsi bizim qələbəmizi yaxınlaşdırdı. Qubadlı uğrunda şiddətli döyüşlər gedirdi. Şəhidlər vermişik. Onların arasında milli qəhrəman Şükür Həmidov, Qubadlı rayonundan olan Şükür Həmidov öz doğma diyarı uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Şükür Həmidova mən milli qəhrəman adını aprel döyüşlərindən sonra verdi. Göstərdiyi qəhrəmanlığa görə. Allah ona rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan xərbçiləri, o cümlədən Şükür Həmidov dövlət tərəfindən yüksək döyüş ordenləri ilə təltif edilmişdir. Qubadlı rayonunun azad edilməsi əməliyyatı bir neçə gün çəkdi. Zəngilan şəhəri oktyabrın 20-sində azad olunandan sonra təbii ki, növbəti bizim istiqamətimiz Qubadlı rayonuydu və şəhərdə ermənilər güclü istehkam qurmuşlar. İndi şəhərdən əsər əlamət qalmayıb, bütün binalar dağıdılıb, sökülüb. Və yol boyunca bütün Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarının kətləri, qəsəbələri dağıdılıb. Ancaq burada düşmən hərbi baza yaratmışdır şəhərin girəcəyində. Bu yüksəkliklərdə düşmənin hərbi birləşmələri yerləşmişdir. Ona görə Qubadlı şəhərini azad etmək o qədər də asan məsələ deyildi. İlk növbədə ermənilərin İstehkamları gərək məhv ediləydi. Onlardan biri Xanlı qəsəbəsində yerləşirdi. Orada güclü istehkam qurmuşlar və Xanlı qəsəbəsini onlar özləri üçün bir baza kimi yaratmışlar. Orada xaricdə yaşayan ermənilər qəsəbə salmışlar. İndi bu qəsəbədə Azərbaycan əsgərləri yerləşib. Xaricdə yaşayan ermənilərin pulu ilə xaricdən ermənilər gətirilib və qanunsuz şəkildə Qubadlıda yerləşdirilib.
Bu özlüğünde bir hərbi cinayətdir. Və bu cinayətə görə və bütün digər cinayətlərə görə Ermənistan dövləti cavab verəcəkdir. Qubadlını azad etmək üçün ilk növbədə biz bu yüksəklikləri götürməliydik. Və düşmən müntəzəm olaraq bu yüksəkliklərdən hərbçilərimizə atəş açırdı. Eyni zamanda Ermənistan ərazisindən bizə atəş açılırdı və nəzərə alsaq ki, Azərbaycan Ermənistan ərazisinə keçmək fikrində deyildi və mən bunu dəfələrlə müharibə zamanı bildirmişdim. Onlar hesab edirlər ki, bu imkanlardan istifadə edib bizim hücumumuzun qarşısını ala bilərlər. Buradan Ermənistan sərhədinə, Qubadlı şəhərindən, bax o istiqamətdə 5 kilometr məsafədir. Həm oradan ağır artilleriya ilə, həm bu yüksəklərdən müxtəlif növ silahlardan istifadə edərək bizim əskərlərimizi, hərbçilərimizi atəşə tutmuşlar. Ona görə Qubadlı əməliyyatı xüsusi peşəkarlıq tələb edirdi, fədakarlıq tələb edirdi. Azərbaycan ordusu da bu peşəkarlığı, fədakarlığı göstərib. İlk növbədə şəhərə hakim olan yüksəkliklər götürüldü. Ətrafda yerləşən kəndlər, o cümlədən Xanlı qəsəbəsi, Padar, Sarı Yataq, Mahmudlu kəndləri götürüldü və strateji yüksəkliklər ələ keçirildi. Ondan sonra Azərbaycan silahlı qüvvələri şəhərə girib, şəhəri də düşməndən təmizləyiblər. Qubadlı rayonunun və Qubadlı şəhərinin azad edilməsi bizə böyük strateji üstünlük təmin edirdi. Çünki Qubadlıdan sonra növbəti istiqamət Laçın rayonuydu. Hər gün döyüş əməliyyat planları təsdiq edilirdi mənim tərəfimdən və hər gün görülmüş işlərə yekun vurularaq məsələ təhlil edilirdi. Hansı dərəcədə gün ərzində görülmüş işlər bizim planlarımıza uyğundur və hansı nailiyyətlərə biz çata bilmişik. Qubadlıdan Laçın rayonunun canub hissəsinə gedən yol daim atəş altındaydı. Çünki Laçın rayonuna gedən yol düz Ermənistanın dövlət sərhədinin yanı ilə keçir. Orada məsafə bəlkə də bir 10-20 metrdir və Ermənistan daima o tərəfdən atəş açırdı. Ona görə bizim hərbi birləşmələrimiz müxtəlif digər yollarla, dağları aşaraq, cığırlarla Laçın rayonunun strateji yüksəklərində yerləşmişdir və beləliklə Laçın rayonunun canub hissəsində yerləşən kəndlər Güləbirt kəndi, Səfyan kəndi, Türklər kəndi azad edilib və eyni zamanda strateji yüksəkliklər ələ keçiriləndən sonra bu bizə imkan verdi ki, Laçın dəhlizi artıq atəş altına düşmüşdür. Düşmən bizi bu tərəfdən gözləyirdi. Çünki təbii ki, düşmən bilirdi ki, Şuşa azad edilməmiş müharibə dayana bilməz. Və düşmən hesab edirdi ki, Laçın rayonunun canub hissəsini biz götürəndən sonra bu tərəfdən Şuşaya gedəcəyik. Biz də bilirdik ki, düşmən bizi orada gözləyir. Biz Şuşaya başqa yoldan getdik. Onların gözləmədiyi yoldan keçdik. Və bugünə qədər də onlar inana bilmirlər necə bizim qəhrəman əskər və zabitlərimiz o dağlardan, dərələrdən, meşələrdən keçərək Şuşaya yaxınlaşıb və Şuşanı işğaldan azad edib. Onlar bizi buradan gözləyirlər. Eyni zamanda Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsi istiqamətində gözləyirlər. Biz isə Şuşaya başqa yolla getdik və Şuşaya yaxınlaşaraq bir neçə kəndi azad etdik. O cümlədən Sığınaq, Çanaqçı və Daşaltı kəndini azad etdik. Qubadlı əməliyyatının çox böyük
əhmiyyəti var idi. Çünki Qubadlıdan sonra biz Şuşa şəhərini işğaldan azad etdik. Oktyabrın 25-də Qubadlı azad olundu və noyabrın 8-də Şuşa şəhəri azad olundu və beləliklə düşmən təslim olmağa məcbur oldu. Müharibə zamanı apardığımız işlər bugün aparıcı ölkələrin ali hərbi məktəblərində öyrənilir. Bu haqda məndə dəqiq məlumat var. Bizim xarici tərəfdaşlarımız bu məlumatı bizə çatdırıblar ki, ən inkişaf etmiş ölkələrin ali hərbi məktəblərində Azərbaycanın döyüş taktikası, bizim əməliyyatlar öyrənilir və bu müasir döyüş taktikasıdır. Bizə qədər dünyada heç kim bu taktikadan istifadə etmir. Burada bütün vacib amillər bir məqsədi güdürdü ki, az itkilərlə düşmənə sarsıdıcı zərbələr vuraraq, düşmənin ordusunu faktiki olaraq məhv edərək hədəfə çataq. Və belə də oldu. Biz sentyabrın 27-sində əks hücum əməliyyatına başlayaraq, ondan sonra hücum əməliyyatına keçdik. Çünki biz torpaqlarımızı azad etməliydik. Ermənistanın təhribatlarına son qoyulmalıydı. Günahsız insanların hələk olmasına son qoyulmalıydı. Və hücum edən, əks hücumdan sonra hücum edən tərəf adətən daha çox itki verir. Ancaq bizim itkilərimiz müharibənin miqyasına görə həddindən çox aşağıdır. Hər bir şəhidimiz əvəz olunmazdır. Hər bir insanın hələk olması böyük faciədir. Onun özü üçün, yaxınları üçün, qohumları üçün, xalq üçün. Ancaq onu da bildirməliyik ki, az itkilərlə biz istədiyimizə nail olduq. Məhz buna görə ola bilər ki, bəziləri hesab edir ki, daha da tez bu məsələ həll oluna bilər də, halbuki 44 gün ərzində bu ərazini işğaldan azad etmək və düşməni məhv etmək, düşmən ordusunu məhv etmək, düşməni məcbur etmək böyük qəhrəmanlıqdır. Biz çalışırdık ki, öz taktikamızı elə quraq ki, itkilər az olsun. Eyni zamanda bizim taktikamızda gözlənilməz addımlar da kifayət qədər çox idi. İstifadə etdiyimiz taktiki üsullar dünya hərbi elmi üçün yenilikdir. Vaxt keçdikcə bu məsələ ilə bağlı daha geniş məlumat veriləcək. Ancaq bugün də xarici mətbuata artıq sızılan məlumatlar da onu göstərir ki, bu müharibə hərbi ekspertlər tərəfindən çox ciddi təhlil edilirdi və edilir. Peşəkarlıq, qəhrəmanlıq, planlaşdırma, güclü iradə, milli ruh, texniki təchizat, bütün bu amillər birlikdə və xalq iqtidar birliyi bizim qələbəmizi şərtləndirdi. Hər gün biz irəliyə gedirdik. Bir gün də olmayıb 44 gün ərzində ki, biz geri çəkilik. Bir gün də olmayıb ki, hansısa məsələni biz həll etməyək. Hər gün səhər mənim tərəfimdən hər günün döyüş əməliyyat planı təsdiq edilirdi, günün sonunda da təhlil edilirdi. Və bunun nəticəsində biz böyük qələbə qazana bilmişik. Öz doğma torpaqlarımızı düşməndən azad edə bilmişik. Qısa müddət ərzində düşmənə elə sarsıdıcı zərbələr endirmişik ki, bu günə qədər özünə gələ bilmir. Və noyabrın 10-da imzalanmış üçtərəfli bəyanat faktiki olaraq Ermənistan dövlətinin kapitulyasiyası idi. Ermənistan təslim oldu, ağ bayraq qaldırdı, diz çöktü. Və bir güllə atmadan ondan sonra Ağdam, Laçın, Kəlbəcər rayonları bizə qaytarıldı və bugün Azərbaycan əskəri bu rayonlarda xidmət göstərir. Bu da böyük nailiyyətdir. Biz mütləq o bölgələri də, o rayonları da döyüşərək alacaqdıq, amma çox itkilər verə bilərdi. Xüsusilə Ağdam istiqamətində hər tərəf minalanmışdır. Və bir neçə
müdafiə xətti var idi. Eyni zamanda Kəlbəcər, Laçın rayonlarının azad edilməsi də böyük itkilərə gətirib çıxaracaqdı. Çünki xüsusilə hava şəraitini nəzərə alaraq artıq qış başlamışdır. Yolları buz bağlamışdır. Kəlbəcərə Göygöl rayonundan keçmək üçün saatlarla vaxt lazımdır. Ona görə noyabrın 10-da imzalanmış bəyanatın çox böyük əhəmiyyəti var. Təbii ki, əgər biz o günə qədər böyük ərazini işğalçılardan azad etməsəydik, düşmənin belini qırmasaydıq, düşmən ordusunun məhv edilməsində istədiyimizə nail olmasaydıq, əlbəttə ki, düşmən bu onun üçün alçaldıcı sənədə qol qoymazdı. Biz onu məcbur etdik, torpaqlarımızdan qovduq və mən verdiyim sözə sadiq qaldım. Həmişə olduğu kimi, müharibənin ilk günlərindən demişdim ki, Ermənistan rəhbərliyi açıq, aşkar bəyan etməlidir ki, nə vaxt, hansı tarixdə bizim torpaqlarımızdan çıxır, tarix verməlidir bizə. Əgər bu olarsa, biz müharibəni dayandırırıq. Amma bizə tarix verilmədi. Çalışırdılar ki, müxtəlif yollarla xarici ölkələri bu işlərə qoşaraq öz çirkin əməllərini davam etdirsinlər, işğalı davam etdirsinlər. Əgər Ermənistan rəhbərliyi mənim sözümə o vaxt baxıb düzgün addım atsaydı, belə alçaldıcı vəziyyətə düşməzdi. Mən demişdim ki, axıra qədər gedəcək və axıra qədər də getdik, lazım olan anda dayandıq, 3 rayonu bir güllə atmadan, bir itki vermədən qaytardıq, ərazi bütövlüyümüzü bərpa etdik və bugün vaxtı ilə işğal edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Bugün Ali Başkomandan kimi mən bu azad edilmiş torpaqlarda əskərlərlə görüşürəm. Artıq bu bölgənin, Qarabağ bölgəsinin bərpası ilə bağlı konkret addımlar atılır. İlkin kontraktlar imzalanmışdır. Çünki mənfur düşmən hər şey dağıdır. Və bugün yol boyunca Cəbrayıl rayonundan azad edilmiş torpaqlardan başlayaraq bax, Qubadlıya qədər hər tərəf dağıdılır. Bir dənə də salamat bina yoxdur. Fərq burada Qubadlıda bir neçə bina qalıb ki, burada hərbiçilər yaşayıb və onların ailə üzvləri. Bütün binalar, bütün evlər, tarixi abidələrimiz, məscidlərimiz, qəbirlərimiz mənfur düşmən tərəfindən dağıdılıb. Və hamısı sənədləşdirilir. Bu cinayətlərin hamısı sənədləşdirilir. Və mən bu azad edilmiş bölgələrdə olarkən, bu ermənilər tərəfindən törədilmiş vəhşiliyi görərkən, bir daha görürəm ki, biz nəinki özümüz üçün, bölgəmiz üçün böyük iş görmüşük. Biz erməni faşizminin başını əzdik. Erməni faşizmi bugünə saldı bizim torpaqlarımızı. Biz Ermənistan faşist dövlətini, terror dövlətinin belini qırdıq. Və bugün məcbur olub, bizim qabağımıza diş çöküb və düzgün nəticə çıxarmalıdır. Və Ermənistan cəmiyyəti düzgün nəticə çıxarmalıdır. Revanş hissi ilə yaşayacaqlarsa, onların axırı pis olacaq. Əgər bir güllə o tərəfdən bura dəysə, 5 kilometrdir buradan Ermənistan sərhədinə, bir güllə burada isə, onları elə günə salarıq ki, ümumiyyətcə öz adlarını unudacaqlar. Biz öz istəyimizə nail olduq. Dekabrın 10-da Zəfər paradı keçirildi. Zəfər paradında biz düşmənin məhv edilmiş və qənimət kimi götürülmüş texnikasını nümayiş etdirdik və öz hərbi potensialımızı nümayiş etdirdik. Biz bundan sonra da ordumuzu gücləndirəcəyik. Gələn ilin büdcəsi indi müzakirə olunur. Mənim təşəbbüsümlə hərbi xərclər artırılır. İlk növbədə ona görə ki, müharibə zamanı biz bir çox silah sursatdan istifadə etdik. Onları bərpa etmək lazımdır. Eyni zamanda müasir texnikanın bundan sonra da alınması nəzərdə tutulur.
Bundan sonra da ordumuzun muasirleştirilmesi, ordumuzun dövüş potansiyeli, ordumuzun peşekarlığı daim dikkat merkezinde olacaktır. Biz gelebe kazanmışız. Düşmanı torpaqlarımızdan qovmuşuq. Ama hiç kim garanti verə bilməz ki, bir neçə ildən sonra erməni faşizmi yenə baş qaldırmasın. Ona görə Azərbaycan dövləti həmişə güclü olmalıdır. Azərbaycan dövlətinin həmişə güclü ordusu olmalıdır və biz gücümüzü bilirik. Dünya da bizim gücümüzü bilir. Biz istəsəydik tamamilə nəinki öz ərazimizdə, Ermənistan ərazisində istənilən hərbi hədəfi yerinə yetirə bilərdik. Bugün də yerinə yetirə bilərik. Ermənistan tərəfi də bunu bilir. Sadəcə olaraq biz həmişə beynəlxalq hüquqa hörmətlə yanaşmışıq və həmişə demişəm ki, bizim başqa ölkələrin torpaqları ilə işimiz yoxdur. Biz öz torpağımızda yaşamalıyıq, yaşayacağıq, düşməni öz torpağımızdan qovmuşuq. Bütün bu bölgəni bərpa edəcəyik. Qubadlı rayonu ölkəmizin ən gözəl rayonlarından biridir və qısa müddət ərzində bütün lazım olan bərpa işləri də nəzərdə tutulur. Xarici ekspertlər cəlb olunub, dəvət olunub. Onlar bütün qiymətləndirmə işlərini aparacaqlar. Video sənədlər, foto sənədlər, bütün dəymiş ziyan hesablanacaq. Bizim torpaqlarımız istismar edilirdi. Təbii ehtiyatlarımız istismar edilirdi. Zəngilan rayonunda qızıl yatağı istismar edilirdi. Digər azad edilmiş ərazilərdə də həmçinin bütün bunların hesabını Ermənistan dövləti verəcək. Və ondan sonra bununla paralel olaraq bütün bərpa işləri təmin ediləcək. Və biz bütün şəhər və qəsəbələrimizi, kətlərimizi bərpa edəcəyik. İnsanlar bura qayıdacaq və biz öz torpağımızda bundan sonra əbədi yaşayacağıq. Və bundan sonra heç kim bizi öz torpağımızdan çıxara bilməz. Mən müharibədən əvvəl dəfələrlə Azərbaycan xalqına müraciət edərək deyirdim ki, bugün Azərbaycan güclü ölkədir və heç vaxt, tarixdə heç vaxt indiki qədər güclü olmamışdır. O cümlədən mən o vaxt təkcə iqtisadi yox, hərbi potensialımızı da nəzərdə tuturdum. Və tarix və müharibənin nəticələri onu göstərdi ki, mən haqlıydım. Heç vaxt tarixdə Azərbaycan belə parlaq zəfər əldə etməmişdir. Heç vaxt tarixdə indiki qədər güclü olmamışdır. Bizim gücümüz birliyimizdədir. Biz birlik nümayiş etdirmişik, əzmkarlıq nümayiş etdirmişik, qəhrəmanlıq nümayiş etdirmişik və bunun nəticəsində dəmir yumruqla düşmənin başını əzib öz doğma torpaqlarımızı azad etmişik. Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan əskəri, yaşasın Azərbaycan. Zəngilanda da düşmən hər şeyi dağıdıb, baxın, dağılmış evlərimiz.
Allah ne güne koyublar bu evi. Qarabağ Azərbaycandır. Çox tarixi və şərəfli anlardır. Azərbaycan prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev və birinci xanım Mehriban Əliyeva işğaldan azad olunan Zəngilan şəhərindədirlər. Görün, mənfur düşmən məkidinə günə salıb. Bizim bütün dini abidələrimiz düşmən tərəfindən dağıdılıb. Dünya 30 il ərzində buna səssiz qalıb. Dəfələrlə biz bu məsələni qaldırmışdıq. Beynəlxalq kürsülərdən qaldırmışdıq. Tarixi dini abidələrimiz dağıdılıb, təhqir edilib. Dəfələrlə o videoları biz göstərirdik. Ağdam məscidi, Şuşa məscidləri, digər o vaxt işğal altında olan məscidlərin vəziyyətini göstərərək deyirdik ki, mənfur düşmən bizim dini abidələrimizi dağıdıb, təhqir edib. Zəngilan işğaldan azad olunandan sonra Zəngilan rayonunda yerləşən məscidlərin birində donuzların saxlanması ilə bağlı video kadrlar nümayiş etdirilmişdir. Düşmən təhqir edib bizim dinimizi. Bütün müsəlmanları təhqir edib. Və burada məcid olub. İndi yoxdur. Dağıdıblar. İndi bugün bəziləri azad edilmiş torpaqlarda erməni xalqının dini irsi haqqında məsələ qaldırırlar. Bəs bizim milli dini irsimiz haqqında niyə heç kim məsələ qaldırmır? Bu yaxınlarda UNESCO-nun bir məmuru əsassız bir ifadə işlədi ki, güya bizə müraciət olunub, Azərbaycan isə səssiz qalıb. Biz dəfələrlə 30 il ərzində UNESCO-ya müraciət eləmişik. Dəfələrlə bildirmişik ki, bizim məscidlərimiz dağılıb, tarixi abidələrimiz dağılıb, bizim tarixi abidələrimiz erməniləşdirilir. Bir dəfə missiya göndərildi mi? Bir dəfə bizim müraciətimizə cavab verildi mi? Böyle müharibə qutaran kimi başlayıblar ki, erməni xalqının abidələri gərək qorunsun. Biz bütün abidələri qoruyuruq. Bütün xalqların abidələrini qoruyuruq. Və dünya bunu bilir. Amma baxın görün, məcid olub bura. UNESCO, bax bura. Bura gəl. Gəl gör. Avropa Şurası, səssiz qalma, gəl gör buranı, bütün məscidlər dağıdılır. Yəni, məscidi dağıtmaq olar, məscidi dağıtmaq deməli cinayət deyir, nə qədər bu ədalətsizlik davam edəcək?
Ne kadar bu riyakarlık devam edecek? Bu ikili standartlar devam edecek? Bu İslamofobiya ne kadar devam edecek? Bunu dağıdan Ermeni olup, özünden medeni millet obrazı yaratmaya çalışan ve bazı harici himayedarları tarafından böyle kabul edilen medeni adam bunu eder. Medeni adam məsciddə donuz saxlayar. Bütün dünya bunu görsün. O cümlədən dünya müsəlmanları görsünlər. Və müsəlman ölkələrinin xalqları görsünlər. Bunu törədən ölkə ilə hansı dostluqdan söhbət gedə bilər? Əfsuslar olsun ki, biz bunu bugünə qədər eşidirik. Ki, bəzi müsəlman ölkələri Ermənistana dost ölkə deyirlər. Bu dost ölkəyə, dırnaq arası dost ölkəyə 20 il rəhbərlik etmiş cəlladlar bunu dağıdıblar. Onlar gəlib dağıdıblar bizim məscidimizi, təhqir ediblər. Bütün dünya bunu görməlidir. Bizə qarşı hər hansı bir irad, əgər irəli sürüləcəksə, cavabını da verəcək. İstənilən beynəlxalq təşkilat gəlsin, bunu görsün, öz hesabatında bunu əks etdirsin və qınasın işğalçı dövləti və görsün ki, biz hansı bəlaya qarşı mübarizə aparmışıq, kimi biz qovmuşuq bizim torpaqlarımızdan, rədd eləmişik onları burada. Görün, şəhərlərimizi nə günə salıblar. Bir dənə də salamat bina yoxdur. Azad edilmiş torpaqlardan Cəbrayıldan başlayaraq ta Qubadlıya qədər, Zəngilana qədər gəlmişəm. Bir dənə də salamat bina yoxdur. Bütün binalar sökülüb, dağıdılıb, kətlərimizin adları dəyişdirilib, eybəcər adlar verilib. Məkidimiz bax bu günə düşüb. Cavabını verəcək Ermənistan. Cavabını verəcək. Veribdir. Qovmuşuq torpaqlarımızdan. Məhv eləmişik onları. Onların ordusunu. Əminəm ki, bu görüntülərdən sonra bizə irad tutmağa çalışan dırnaq arası beynəlxalq məmurlar öz dillərini qarınlarına qoyacaqlar. Biz isə bu məcidi bərpa edəcəyik. Və burada bizim vətəndaşlar gəlib ibadətini edəcəklər. Buradan azan səsi gələcək. Həyat bu torpaqlara qayıdacaq. İndi Zəngilanın gözəl təbiətini seyr edirik. Görün necə gözəl yerlərdir. Sağ, sol. İndi isə Zəngilandan Bakıya qayıdırıq. Qubadlı Zəngilan rayonlarında olarkən bir də gördük ki vəhşi düşmən bizim şəhər və kəndlərimizi nə günə qoyub. 30 il ərzində işğal altında olan torpaq öz sahiblərinə qayıdır. Biz qayıdmışıq. Düşməni məhv edərək, zəfər çalaraq qayıdmışıq. Və bir müddətdən sonra həyat tam bu bölgəyə qayıdacaq. İnşallah. İndi istiqamət Bakı şəhəri. Çəkilişi aparan Mehriban xanıma da təşəkkürümü bildirirəm. Xahiş edirəm, özündə bir çəksin. Dərin hörmət və məhəbbətlə sizin Mehriban. Sağ olun, əziz bacı qardaşlar. Sağ olun. Qarabağ Azərbaycandır.